Selam dostlar. Yine de sizinle birlikteyik. Ben bugün istiyorum bir neçe mevzuya tokunum. Bizim bu görüşte. İlk nöbede olarak Meydan TV hakkında bazı fikirlerimi söyleyeceğim ve ümumiyetle avtoriter ülkelerde siyasi apartheid ve medyanın rolü hakkında danışmak istedim. Bundan sonra 28 May gezintisi ve onun tarihi mahiyeti hakkında danışmak istedim. Bilirsiniz ki bir neçe yüz nefer Azerbaycan vatandaşı Mayın 28'i Azerbaycan Halk Cumhuriyeti'ni demek Halk Cumhuriyeti'nin yüzilliğini kaydedirdiler. Ve Azerbaycan'ın merkezi küçesini kısa müddetli olsa da azadlık ruhuna bürümüştüler ve ben hesap ederim ki bu çok vacip bir en yeni tarihimizde çok vacip bir hadisedir ve bunun mahiyeti hakkında biraz danışacağım. Ondan sonra ben Orduhan hakkında danışmak istiyorum. Yani Orduhan Azerbaycan'da bugün bir fenomendi ve Orduhan ne iş görür, niye göre bu işi görür? Bazı insanlar onun ettiklerini sual altına alır. Hansı suallar var, hansısa bu barədə tənqidlər ya təklifləri var. Və Orduxanın bugün siyasi proseslərə, Orduxanın və başqa blogerlərimizin siyasi proseslərə, xaricdə xüsusilə yaşayan blogerlərin siyasi proseslərə hansı təsir ola bilər? Yəni bu haqda biraz danışmaq istəyirəm. Sonda da Emin Aslan haqqında danışmaq istəyirəm. Bilirsiniz ki, çox savadlı bir dostumuz, yəni xaricdə Amerikada təhsil almış və Azərbaycana qayıdandan sonra oğurlanmış və hal-hazırda deməli 30 sutkalıq administrativ inzibati qaydada həbs almış deməli aydın Emin Aslan. Onun fikirləri haqqında danışmaq istəyirəm. Çünki ola bilər bir çoxunuz onu tanımırsınız, amma Azərbaycanda ictimai deməli siyasi fəaliyyətlə məşğul olan insanların çoxu Emin Aslanı çox gözəl tanıyır və mən hesab edirəm ki, bu bizim borcumuzdur ki, Emin haqqında və onun fikirləri haqqında sizə məlumat verək. Əgər görürsünüzsə, deməli bu videonun yanında tekstdə mən hətta sonda orada link qoymuşam. Emin Aslanın nə etməli məqaləsidir. Yəni onun bir neçə məqalələri var Meydan TV-də, amma ki nə etməli məqaləsidir. Mən hamınıza məsləhət görürəm oxuyasınız. Bu haqqda da biraz danışacağam. Qayıdaq bizim deməli birinci mövzumuza. Birinci mövzumuz nədir? Birinci mövzumuz Meydan TV və avtoritar ölkələrdə siyasi apartheid medyanın rolu. Azərbaycanda siyasi apartheid rejimi mövcuddur. Mən hesab edirəm ki, bu çox dəqiq ifadədir və bizim çox hörmətli hüquqşünasımız və vətəndaş cəmiyyətinin mən hesab edirəm ki, fikir liderlərindən biri Səməd Rəhimli bax bu ifadəni çox dəqiq işlədib və mən istəyirəm ki, bu ifadəni biz hamımız populyarlaşdıraq. Çünki həqiqətən də Azərbaycanda bugün deməli siyasi apartheid mövcuddur. Yəni insanları siyasi baxışlarına görə Azərbaycan Xalq Cumhuriyyətinin yüzilliyini də belə azad şəkildə, ləyaqətli şəkildə, istədikləri şəkildə qeyd etməyə imkan vermirlər. Buna nə demək olar? Buna yalnız siyasi apartheid adı vermək olar. Yəni əgər bugün Emin Aslan xaricdə təhsil alan aydın bir gənc Amerikada təhsil alır və Azərbaycana qayıdır və onu 3 gündən sonra oğurluyorlarsa və sonra onu hansısa söyüş söyməkdə, küçələri zibilləməkdə əgər deməli ona yalançı ittihamlar irəli sürürlərsə və 30 günlük həbs edirlərsə, niyə görə həbs edirlər? Sözsüz ki, onun baxışlarına görə, onun fikirlərinə görə əlbəttə ki, biz buna siyasi apartheid adı verməliyik. Bu bir mənalı olaraq belədir. Və avtoritar ölkələrdə, yəni siyasi apartheid mövcud olan ölkələrdə
medianın rolu nədən ibarət olub tarixdə və bugün Azərbaycanda media hansı rolu oynamalıdır? Bu haqda mən bir-iki fikirlərimi bildirmək istəyirəm. Niyə görə? Bildiyiniz kimi Meydan TV artıq 5 ildir fəaliyyət göstərir və 5 il ərzində Meydan TV-nin qəhrəman jurnalistləri çox böyük iş görüblər və bu jurnalistlər hardasa 20 nəfər insan bugün elə bir kommunikasiya infrastrukturu qurub ki, elə bir media infrastrukturu qurub ki, Azərbaycan xalqının həftədə, yəni 100 minlərlə insan, yəni mən konkret rəqəm də deyə bilərəm, hardasa hər həftə 1 milyon insan Meydan TV-ni izləyir Azərbaycanda. Siz özünüz də bilirsiniz ki, qohumlarınız, tanışlarınız, yəni bir çoxları tanıyırlar, Meydan TV-ni izləyirlər və sözsüz ki, bizim məqsədimiz ilk gündən Azərbaycanda professional media qurmaq olub. Və professional medianın da öz qaydaları var, öz prinsipləri var və biz çox əziyyətlərlə həm hər zaman çalışırıq ki, bu prinsiplərə, bu qaydalara uyğun olaraq öz fəaliyyətimizi bu 5 ildə quraq. Amma bu asan məsələ deyil. Mən istəyirəm Azərbaycan xalqı, bizim izləyicilər bunu anlasınlar ki, əslində Azərbaycanda sözün əsl mənasında media yoxdur. Yəni bugün Meydan TV də belə, yəni bizim gələcəkdə görmək istədiyimiz Meydan TV-nin 1%-nin 1%-nin 1%-idir. Bu niyə görə belədir? Ona görə belədir ki, siz bilirsiniz ki, məsəl üçün Meydan TV-nin ofisi Berlin şəhərində yerləşir, Almaniyada yerləşir. Yəni biz istəyərəkdən bunu eləməmişik. Biz məcburiyyət qarşısında qalıb bunu eləmişik. Çünki hamınız bilirsiniz ki, bizim ofisimiz Bakıda olsaydı və bank hesablarımız, bütün bizim infrastrukturumuz Bakıda olsaydı, sözsüz ki, biz bugün həbsdə idik. 5 il, 10 il hamımıza həbs vermişdilər və bizim fəaliyyətimiz ümumiyyətlə mümkünsüz olardı. Amma artıq 21-ci əsrdir və heç kim heç zaman xalqın mediasının fəaliyyətinin qarşısını ala bilməz və bugün Meydan TV faktiki olaraq xalqın mediasıdır. Yəni, bugün Meydan TV istədiyi kimi, gələcəkdə istədiyi kimi işləyə bilmir. Çünki ən azı bilirsiniz ki, hökumət nümayəndələri, yəni İlham Əliyev, onun nazirləri, yəni məmurlar, bir çox məmurlar çox təəssüf ki, Meydan TV-nin suallarını ya cavablandırmırlar, ya deməli bizim belə deyim, fəaliyyətimizə çox ciddi maneələr törədirlər. Belə bir şəkildə əlbəttə ki, o balanslı şəkildə biz istədiyimiz kimi, yəni balanslı şəkildə hansısa xəbərləri, hansısa deməli müzakirələri apara bilmirik. Çünki biz hökumət tərəfini dəvət edə bilmirik. Onların fikirlərini xəbərlərdə, ya reportajlarda, ya bizim başqa deməli kontenti yaradarkən biz cəhdlər göstəririk, amma əksər hallarda biz bu problemlə üzləşirik və bilirsiniz ki, professional və demək, müstəqil media normal şəraitdə işləsəydi bu problem olmazdı və onda bir günahlandırmaq olardı ki, niyə siz kiminsə fikrini vermirsiniz? Yəni, Meydan TV yenə deyirəm, hər dəfə çalışır hökumət nümayəndələrinin fikirlərini alsın, amma çox təəssüf ki, əksər hallarda bu alınmır. Bu barədə Václav Havel də yazmışdı. Bilirsiniz ki, Václav Havelin çox gözəl fikirləri var idi. Onun esselərini məsləhət görürəm, oxuyasınız. Onun fikri bundan ibarət idi ki, avtoritar ölkələrdə biz demokratiya, parlament, azad media və başqa bu tipli ifadələri işlədərkən biz əslində çox böyük günah işlədirik və çox böyük səhv edirik. Niyə görə? Çünki məsəl üçün, Britaniyadakı parlamentlə Azərbaycandakı parlament iki fərqli kosmosdur. Yəni, iki fərqli, yəni bunlar iki söz eynidir, oxşuyur. Amma ki, bilirsiniz ki, Azərbaycandakı parlamentdə parlament demək mümkün deyil. Bilirsiniz ki, İlqar Məmmədov, bugün 5 ildən çox həbsdə olan İlqar Məmmədov çox dəqiq ifadə işlətmişdi Azərbaycan parlamenti haqqında. Demişdi ki, bu zooparkdır, bu parlament deyil.
Hələ Zərdüşt bəy İlqar bəydən incimişdi, demişdi ki, siz niyə heyvanların xətrinə dəyirsiniz? Yəni bir kimsə deyə bilər ki, bu niyə görə belə ifadə işlədirlər, məsəl üçün Azərbaycan parlamenti parlament haqqında. Amma siz bilirsiniz ki, Azərbaycanda seçilmiş deməli deputatlar yoxdur. Yəni Azərbaycan parlamenti Azərbaycan xalqının iradəsini əks etdirmir. Və ona görə belə bir orqana parlament demək düzgün deyil. Buna kolxoz demək olar, zoopark demək olar, yəni müxtəlif adlar fikirləşib demək olar. Amma heç bir halda yəni Britaniyadakı ya Amerikadakı parlament kimi ya Avropa Birliyinin ölkədəkiləri parlamentlər kimi buna parlament demək olmaz. Elə də media. Biz bugün əgər, məsəl üçün, Britaniyada Guardian qəzeti var, bilirsiniz, mediası. Amerikada New York Times var, nə bilim, CNN var, müxtəlif media qurumları var. Bunların yüzlərlə jurnalisti var. Başa düşürsünüz? Yəni, məsəl üçün, siz təsəvvür edin ki, Meydan TV-nin bugün cəmi 20 nəfər insan sizə bax, 1 milyon insanı xəbərlərlə və məlumatlarla təmin etməyə cəhd edir. Bu sözsüz ki, bu bütün bu qəhrəman jurnalistlər gecə gündüz işləyirlər ki, sizə bu məlumatları versinlər. Amma siz anlamalısınız ki, bu xəbər demək saytı və ümumiyyətlə insanları televiziya olaraq məlumatlandırmaq sözsüz ki, çox ağır bir işdir və burada yəni ən azı onlarla və normal halda yüzlərlə insanlar işləməlidir ki, hansısa biz istədiyimiz verilişləri sizə təqdim edə bilək və bu yaxınlarda bizim dostlar getmişdi CDF kanalına, orada baxırdılar ki, verilişləri necə hazırlayırlar. Yəni bir verilişi 70 nəfər insan hazırlayır, təsəvvür edin, bir verilişi. Yəni Meydan TV-də çıxan hansısa bir verilişi, bir süjeti, bir, iki, üç nəfər uzağı, yəni onun üzərində işləyir. Yəni bu resursların qeyri-bərabər olmağı və ondan da vacib imkanların olmadığı bir şəraitdə yaradırıq. Yəni siyasi aparteid rejimində sözsüz ki, biz istədiyimiz adamlar, bizim bir çox istədiyimiz adamlar hansını ki, onların Meydan TV-də görmək istəyərdik, onlar verilişlər apara bilərdilər. Onlar yoxdular, onlar qorxurlar və onları da anlamaq olar, yəni siyasi aparteid mövcud olan bir rejimdə, yəni Meydan TV ilə hər hansı bir, hətta hansısa bir ünsiyyətdən insanlar, bəzi insanlar qorxur. Və yenə demək istəyirəm, bax bu şəraitdə biz işləyirik və bu şəraitdə işlədiyimizə görə mən çox üzr istəyirəm, biraz bura keçim, canlı yayımdayıq. Və bu şəraitdə işlədiyimizə görə biz deməli bax bu problemlərlə üzləşirik və başqa bir məsələni də dostlarımız qaldırır ki, məsəl üçün Meydan TV-nin rəhbəri Emin Milli ümumiyyətlə azad şəkildə öz fikirlərini deyə bilərmi? Çünki tərəfli görsənə bilər. Çox haqlı iradlı, yenə deyirəm, azad, normal, demokratik ölkələrdə medianın nümayəndələri deməli bir çox media ekspertlərinin fikirlərinə görə öz fikirlərini siyasi proseslər haqqında, ölkədə olan mövcud vəziyyət haqqında bu qədər açıq bildirməməlidirlər. Tərəfli görünməmələri üçün. Bu demək çox vacib məsələdir və bir sıra deməli ölkələrdə bu gün də, yəni qərb ölkələrində hətta normal şəraitdə də media necə olmalıdır? Orada insanlar yəni belə deyim balans, hansısa jurnalistlər və yaxud media rəhbərləri öz fikirlərini hansısa məsələlər barəsində açıq bildirə bilərlər ya yox. Yəni bunu bu hələ də müzakirə olunur. Bu 2013-cü ildə New York Times-ın demək redaktorlarından biri Bill Keller demək Glenn
Greenwald'la açıq mübahisə etmişdilər və bu New York Times qəzetində onların bu mübahisəsi dərc olunmuşdu. Açıq şəkildə klassik jurnalistikanı Greenwald tənqid edirdi və deyirdi ki, jurnalistikanın işi ondan ibarət olmalı deyil ki, məsəl üçün X bunu dedi, Y bunu dedi və siz indi özünüz gedin düşünün ki, kim haqlıdır, kim haqsızdır. O hesab eləyir ki, X bunu dedi və Y bunu dedi, bu yalandır və bu isə həqiqətdir. Yəni, jurnalist bunu da deməlidir. Yəni, New York Times, məsəl üçün, bu İraqda, Əfqanistanda, deməli, ABŞ öz qoşunlarını yeridəndə, New York Times işgəncə sözünü belə işlətməkdən çəkinirdi və niyə görə? Çünki obyektiv qalmaq istəyirdi. Məsəl üçün, BBC və bu çox gülməli idi əslində. Məsəl üçün, BBC-nin Ukraynada bəzən çox, mən deyərdim, gülməli belə bir reportajları olurdu. Çünki onlar mövqe qoymaq istəmirdilər ki, Ukraynanın torpaqları bir hissəsi işğal olunub, yoxsa işğal olunmayıb. Yəni, onlar deyirdilər ki, bax, Ukraynalar belə deyir, Ruslar belə deyir. Və ya hər hansısa bir Rus propagandası, hansısa növbəti yalanlarını ortalığa çıxardığında onlar deyirdilər ki, bax, Ruslar belə deyir, Ukraynalar belə deyir. Hansı ki, çox aydın şəkildə bilinirdi ki, yəni, yalan nədir, həqiqət nədir. Və bu jurnalistikanı, bu klassik jurnalistikanı bugün tənqid eləyən Qərbin özündə də çox, demək, aparıcı, demək, jurnalistlər var, məşhur jurnalistlər var. Hansılar ki, və Greenwald elə belə, demək, Greenwald elə belə jurnalist bildiyiniz kimi, o, demək, əvvəllər ümumiyyətlə özü hüquqşünas olub, sonra Guardian-da işləyib və uzun müddət çox məşhurlaşdı. Çünki Amerika Birləşmiş Ştatlarının ümumiyyətlə hansı şəkildə öz vətəndaşlarını və dünya vətəndaşlarını izlədiyi haqqında materiallar dərc elədi. Snowden haqqında demək materiallar dərc elədi və onun materialları əsasında Citizen Four sənədli filmi çəkildi. Hansı ki, dünyada bir çox müxalif deməli bir çox prizlər aldı və Pulitzer mükafatı da alıb Greenwald. Yəni bu Qərbin özündə hətta normal şəraitdə də media necə olmalıdır, nələri etməlidir, nələri etməməlidir. Bu da çox böyük bir bu gün mübahisələrə səbəb olur. Amma avtoritar ölkələrdə, siyasi aparteid rejimi olan ölkələrdə mən hesab edirəm ki, biz yəni hansı şərait altında işləyirik və burada media necə fəaliyyət göstərməlidir və medianın rəhbərləri öz fikirlərini açıq şəkildə bildirə bilərlər yoxsa bildirə bilməzlər. Yəni bu məsələdə biz bu dəqiqə Meydan TV açıq bir orqanizmdir. Yəni biz hər gün inkişaf edirik, biz özümüz də düşünürük. Bu nə qədər düzgün və ya düzgün deyil. Amma bugünə şəxsən mən hesab edirəm ki, Azərbaycanda əgər bu qədər siyasətçilər, bu qədər vətəndaş fəalları, vətəndaş cəmiyyətinin fəalları, siyasi fəallar həbs olunursa, milyonlarla azərbaycanlılar bugün susdurulublarsa, onda şəxsən mən vətəndaş borcu hesab edirəm ki, mən öz fikirlərimi Azərbaycana gedən proseslər haqqında açıq şəkildə bildirməliyəm. Onu da deməliyəm ki, mənim şəxsi fikirlərimin Meydan TV-nin belə deyim, siyasətinə və onun redaksiya siyasətinə heç bir təsiri yoxdur. Yəni, təsir olsaydı, mən bu çıxışı Meydan TV-nin deməli Facebook səhifəsindən edərdim, amma mən bunu eləmirəm. Bununla da mən bir daha onu vurğulamaq istəyirəm ki, bu şəxsən mənim fikirlərimdir və Meydan TV-nin redaksiya heyətinin və yaxud jurnalistlərinin mənim fikirlərimlə heç bir aidiyyatı yoxdur. Yəni, onların öz fikirləri var, bizim öz redaksiya siyasətimiz var və mənim də bir vətəndaş kimi öz fikirlərim var. Bu qədər, yəni bu avtoritar ölkələrdə medianın rolu haqqında mən bunu demək istəyirdim. Və yenə də biz tənqidə açığıq, müzakirələrə açığıq. Bu
öz fikirlərinizi yazın komentlərdə və bu mövzunu mən hələ davam etdirəcəm və insanlara, xalqımıza izah edəcəm ki, meydan TV necə inkişaf eləyir, necə düşünür, nəyi edir, nəyi etmir və niyə görə bunu edir və ya etmir. Yəni, bax, bu bizim davamlı mövzularımızdan biri olacaq və sizin də fikirləriniz mənim üçün şəxsən çox dəyərlidir, ona görə fikirlərinizi yazmağı burada unutmayın. Növbəti mövzumuz 28 may gəzintisi və bunun tarixi mahiyyəti. Bildiyiniz kimi 28 mayda bir neçə yüz nəfər azərbaycanlı küçələrə çıxdılar. Azad şəkildə, yəni müstəqil şəkildə və Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyini bayram etdilər. Bunu siyasi apartheid rejimini yaradan İlham Əliyev, Ramiz Mehdiyev həzm edə bilmədilər və onlar hesab etdilər ki, bu demək gəzintini təşkil edən insanlar həbs olunmalıdır. Azər Qasımını həbs edədilər Respublikaçı Alternativdən və Respublikaçı Alternativin bir sıra başqa fəal üzvlərini həbs edədilər. Bu haqda artıq çox danışılıb, amma mən istəyərdim artıq bir neçə gün keçib. Mən istəyərdim ki, bununla bağlı, yəni bu hadisənin mahiyyəti ilə bağlı öz fikirlərimi bildirim, sizinlə bölüşüm. Bu necə bir hadisə idi? Yəni bunu mən hesab edirəm ki, bu uzun müddətdən sonra Azərbaycanın demokratik qüvvələri və yaxud demokratik qüvvələrinin bir hissəsi bu şəkildə çox pozitiv, bayram əhval ruhiyyəsi ilə, ailə üzvlərindən birlikdə küçələrə çıxıb, bax, bu gəzintini təşkil etmək, bu çox böyük və çox tarixi bir gün oldu və çox böyük bir hadisə oldu Azərbaycan tarixində və mən hesab edirəm ki, biz bunu öyrənməliyik, analiz etməliyik və belə gəzintilərin sayını Azərbaycanda çoxaltmalıyıq. Bilirsiniz, bu gəzinti hələ başlayanda polislər yığışmışdılar və artıq metronun yanında yığışmış deməli Azərbaycan vətəndaşlarını dağıtmaq istəyirlər. Yəni, öz aralarında müzakirə gedirdi ki, dağıdaq, dağıtmayaq, imkan verməyək bunlara getsinlər abidəyə doğru və sonra. Amma öz fikirlərindən çəkindilər. Niyə görə? Çünki orada qadınlar var idi, uşaqlar var idi. Bu insanlar hansısa agresiv şəkildə davranmırdılar. Bu, Azərbaycan xalqının bayramıdır. Yəni, 100 illik Cümhuriyyət tariximizi bayram edirlər insanlar ailəvi, güləruz, mehriban bir şəkildə və onların üstünə hücum etmək sözsüz ki, bu artıq hətta bu siyasi apartheid rejim üçün də çox mənfi nəticələr verə bilərdi. Ona görə onlar yəqin baş bilənləri ilə məsləhətləşdilər və dedilər ki, gəlin əldəyməyə qoy getsinlər abidənin qarşısında öz hörmətlərini bildirsinlər, bayramı qeyd eləsinlər və sonra dağılışsınlar. Və bu baş verdi, amma bu baş verəndən sonra o gəzinti davam elədi və yenə də deyirəm, niyə görə bu çox vacib hadisədir? Çünki ilk dəfə olaraq son zamanlarda, yəni hökumətin dediyi yerdə, dediyi vaxtda, yerdə Azərbaycan demokratik qüvvələri yığışmadılar. Onlar öz istəkləri ilə istədiyi vaxtda, istədikləri yerdə yığışdılar və Azərbaycan Xalq Cümhuriyyətini bu bayramı, 100 illik bayramı qeyd elədilər. İstədikləri şəkildə, ləyaqətlə, azad şəkildə. Azərbaycan Xalq Cümhuriyyətinin ruhunu oxşayan bir şəkildə bu bayramı qeyd etdilər və o yüzlərlə insanı görən polislər çox pis oldular birdən-birə. Sonra Cümhuriyyət, Rəsulzadə, yəni bu şuarlarla, yəni Targovo küçəsində, Nizami küçəsində, bax bu şuarları eşidəndə polislər, polis zabitləri çox böyük qorxuya düşdü ki, bu nə baş verir? Yəni çalışdılar bunun qarşısına alsınlar
Çok biyabırçı şekilde de bunun karşısını aldılar. Ama Azerbaycan halkı, Azerbaycan vətəndaş cəmiyyətinin liderleri öz sözlerini dediler. Ve fakt olarak ortalığa koydular ki, Azerbaycan halkı istənilən yerde istənilən bayramı qeyd edə bilər ve bunun için de hansısa demeli hükümetin veya devletin bununla bağlı demek hansı icazəsi lazım değil. Çünkü konstitusiyaya göre Azerbaycan halkı heç kimden icazə almalı değil. Əksinə, hakimiyet, istənilən hakimiyet Azerbaycan halkından icazə almalıdır. Deməli, bu gəzinti həm də qeyri-zorakılıq metodların, qeyri-zorakılıq mübarizəsinin, dinc mübarizənin bir təntənəsi idi. Çünki yenə deyirəm, bu gəzintiyə çıxan bizim bacılarımız, qardaşlarımız ailəvi gəlmişdilər. Çox müsbət enerji ilə gəlmişdilər. Və bu müsbət enerji tək o küçədə yox, əslində yayıldı, o küçələrdən də kənara yayıldı. Yəni, küçələrdən də kənara yayıldı və bugün mən tez-tez müxtəlif dostlarımızla, tanışlarımızla danışıram Azərbaycanda, Azərbaycandan kənar və bizə gələn məlumata görə bu gəzinti bütün Azərbaycan xalqını ruhlandırdı. Yəni, hamı anladı ki, əslində bugün biz deməli, istənilən Azərbaycanlı olmasın 100 nəfər, olmasın 500 nəfər, 10 nəfər ailə ilə, yəni biz gəzintiyə çıxa bilərik, biz bayramımızı qeyd edə bilərik və mən onu demək istəyirəm ki, gəlin bunu da düşünək ki, bu 2018-ci il bütün il boyu bu bayramı qeyd etmək lazımdır. Yəni biz yalnız 28 mayda yığışdıq, dağılışdıq, yəni bu anlama gəlməməlidir. Hamı bu örnəyi gördü və bu örnəyi də davam etdirmək lazımdır. Yəni gəlin gəzintilərə çıxaq yaxınlarımızla, etibar etdiyimiz insanlarla və AXC-ni, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyini qeyd etməyə də davam edək. Hər həftə, hər gün, yəni kimin imkanı nəyə çatırsa qeyd edək və bunu təbliğ edək. Buna görə siz heç nə edə bilməzlər. Heç nə edə bilməzlər və bunu siz istədiyiniz insanlarla birlikdə etdiyinizə görə də sizə onlar heç nə edə bilməzlər. Yəni, gəzməyə görə insanları Azərbaycanda tuta bilməzlər. Və bunu eləməklər Azərbaycanda 2018-ci ildə biz bir, necə deyim, bax, həmrəlik abu havasını yaradaq. Yəni, bu tariximizi gəlin qoruyaq, gəlin tariximizi qeyd edək. Bax, bunu eləmək olar və ona görə mən çox ümid edirəm ki, həqiqətən də bu 28 may gəzintisi və bu pozitiv, çox mehriban şəkildə bax Azərbaycanın, Bakının küçələrini geri almaq prosesi bax bu yalnız ilk addım idi və mən hesab edirəm ki, hər birimizin borcudur ki, bu bayram ruhunu biz bu bütün 2018-ci il boyu davam etdirək və bunu yayaq. Çünki bu həqiqətən də Azərbaycan xalqının ən böyük uğurudur, ən böyük irsidir, ən böyük tarixidir və biz buna sahib olmalıyıq və hansısa siyasi apartheid rejiminə bu bayramı istədikləri kimi yozmağa imkan verməməliyik və bizim əlimizdən götürməyə də bunu imkan verməməliyik. Belə, növbəti toxunmaq istədiyim mövzu Orduxandır. Orduxan bizim dostumuzdur. Azərbaycan xalqının çox ləyaqətli bir oğludur. Və Orduxan əslində öz fəaliyyəti ilə, öz işi ilə sübut elədi ki, bir insan da belə çox çətin bir şəraitdə çox iş görə bilər. Və Orduxan həqiqətən bu gün böyük bir iş görür. O, Azərbaycan xalqının beyinlərində, ürəklərində olan qorxunu
öldürür. Siz bilirsiniz ki, istənilən demokratik demək, hərəkatın gələcəyi, istənilən demokratik proseslərin inkişafı yalnız və yalnız insanların daxilində qorxunu demək öldürməkdən keçir. Və Orduxan bununla məşğuldur, çox effektiv bir şəkildə bunu eləyir. Bilirsiniz ki, Orduxanın ümumiyyətlə business background var, yəni o bizneslərlə məşğul olub, indi də onun biznesləri var. Çox uğurlu bir insandır. İdmançıdır, yəni çox professional şəkildə, çox bacarıqlı bir şəkildə o Azərbaycan xalqı ilə, yəni bir çox siyasətçilərin belə qura bilmədiyi ünsiyyəti qurub. Və ona görə mən istəyirəm ki, biz hər birimiz Orduxanı, Orduxan kimi bizim qəhrəman blogerlər var, Tural Sadıqlı, deməli, Nahid Cəfərov və başqaları çox savadlı, çox gözəl fikirləri olan insanlarımız var. Bunların hamısını dəstəkləyək. Onların videolarını yaymaqla, onların fikirlərini yaymaqla, onların dediklərini müzakirə etməklə. Yəni, bunların hamısı, hamı anlamalıdır ki, informasiya müharibəsi gedir və Azərbaycanın nə vaxtsa azad görmək istəyiriksə, ilk növbədə biz, bax, bu informasiya müharibəsində qalib gəlməliyik. Və bu insanların apardığı, xaricdən apardıqları iş Azərbaycandakı daxildəki proseslərə, siyasi proseslərə birbaşa təsir edir və edəcək. Bugünlərdə mən Bakıda olan bir dostumla danışmışdım. O mənə deyir ki, işdən evə gələndə gördü ki, uşaqlar, yəni yeni yetmələr məhlədə ora-bura qaçırlar və bir-birlərdən qışqırır. Xudayar, Xudayar, bura gəl, bura gəl, Xudayar. Yəni belə artıq küçələrdə belə, yəni o Orduxanın belə deyim də İlham Əliyevə qarşı apardığı o informasiya müharibəsi, onun işlətdiyi sözlər, hansı ki o sözlərlə o İlham Əliyevin sakrallığını məhv eləmək istəyir. Yəni bu artıq küçələrdə belə uşaqlar tərəfindən bu ifadələr işlənilir, bu yayılır, ya bu İlham Əliyevdən və bu rejimə qarşı olan, rejimlə bağlı olan o qorxu hər gün öldürülür. Və bu çox vacib məqamdır və bunu görməmək, bunu qiymətləndirməmək mən hesab edirəm ki, ən böyük siyasi savadsızlıq məhz budur. Orduxan dostumuzu tənqid edənlər də var. Onun fəaliyyətini daha da yaxşı qurması üçün təkliflər də var. Deməli, tənqid nədən ibarətdir? Bəzi insanlar Orduxanı tənqid edirlər ki, kifayət qədər nə bilim intellektual danışmır. Mənim bu dostlarıma və bu insanlara cavabım ondan ibarətdir ki, bilirsiniz, Orduxanın tutduğu xətt, onun danışdığı ton, onun işlətdiyi sözlər Azərbaycan xalqının anladığı, sevdiyi dildə və tərzdə əgər Orduxan 1 milyon insanla bu ünsiyyəti qura bilibsə, demək Orduxan xalqın içindən çıxan, xalqını sevən, xalqın qəhrəmanıdır və xalqın ləyaqətli oğludur. Azərbaycan xalqının azadlığını istəyir və bunun uğrunda öz bildiyi kimi bu kommunikasiyanı öz xalqı ilə, yəni bizim xalqımızla, Azərbaycan xalqı ilə qurub. Onun öhdəliyi yoxdur ki, Kant və ya Nietzsche-dən danışsın Azərbaycan xalqı ilə və yaxud Azərbaycan xalqının belə bir, mən inanmıram, marağı və ehtiyacı var ki, Kant və Nietzsche haqqında hansısa mühazirələr eşitsinlər. Kimin bu mühazirə eşitmək istəyi varsa, bizim başqa dostlarımız var, başqa, məsəl üçün, mən təklif edirəm ki, Səməd Rəhimli, Erkin Qədirli çıxsınlar, danışsınlar, yəni o kim ki fəlsəfi və siyasi fəlsəfi mövzulara qulaq asmaq istəyirsə, onlar da onlara qulaq asınlar. Yəni burada mən heç bir ziddiyyət görmürəm, heç bir problem görmürəm. Yəni niyə görə insanlarda bu qədər qısqanclıq var, bu qədər nə bilim paxıllıq var, mən açığı anlaya bilmirəm və mən onu demək istəyirəm ki, Orduxanın o The Dictator demək kampaniyası, Xudayar terminin Azərbaycan dilinə gətirilməsi və bu qədər xalq arasında yayılması, ümumiyyətlə bu qorxunu öldürməyə hesablanmış bütün strategiyası çox uğurludur.
onu davam eləməli. O ki qaldı təkliflərlə bağlı bir çox dostlarımız da Orduxana bu təklifləri verir, biz də veririk. Təklif nədən ibarətdir? Təklif ondan ibarətdir ki, Orduxana kömək eləmək lazımdır. Orduxana dəstək olmaq lazımdır. Orduxana statistika ilə bağlı rəqəmlər vermək lazımdır. Hansısa mövzunu araşdırıb maraqlı faktları ona vermək lazımdır. Bunu hər kəs eləyə bilər və onun boksuna göndərirlər. Mən ümid edirəm ki, biz də dostlarla birləşib Orduxanı bu mənada dəstəkləyəcəyik. Bax, bu cür dəstəkləmə olar. Sonra Orduxanın çıxışlarının videolarını kimin texniki bacarıqları yaxşıdırsa, məsəl üçün onun bəzi videolarından kliplər eləyib daha effektiv, daha belə deyim, yüksək keyfiyyətli şəkildə məsəl üçün onları yaya bilər müxtəlif platformalarda. Bax, bu da çox böyük kömək olar. Mən hesab edirəm ki, həftədə bir dəfə ya ayda bir dəfə texniki olaraq, vizual olaraq daha maraqlı, daha güclü videolar hazırlamaq olar. Bununla da bağlı mən ümid edirəm ki, işlər aparılacaq və Orduxan da bu təkliflərə deməli diqqətlə yanaşacaq. Bu qədər. Yəni Orduxan haqqında, hə, bu günlərdə də daha başqa bir dostumuz mənə belə bir məlumat verdi ki, Bakıda deməli evə gəlib anası ondan soruşub ki, bəs bu deyirlər Azərbaycan xalqının yeni lideri var, Orduxan. Kimdir Orduxan? Bir videonu aç mənə göstər də mən də baxım Orduxana. Yəni bax, bu və bizim o dostumuz deməli YouTube açdı və öz anasına Orduxanın çıxışlarını başladı göstərməyə. Halbuki ondan qabaq heç Orduxan haqqında anası ilə danışmamışdı. Yəni anasının istəyi ilə anasına Orduxan videolarını başladı göstərməyə və ananın da çox xoşuna gəldi və indi Orduxanın daha bir izləyicisi artıb. Yəni bax, xalq arasında Orduxanın, Turalın, başqa bizim Nahid Cəfərovun hörməti gündən günə artır və bu hörməti, çünki ona görə ki, yox, onların başqa bir məsələyə toxunmaq istəyirəm. Yəni mən bu insanları tanıyıram. Mən hesab edirəm ki, bunlar ölümə də belə hazırdılar Azərbaycan xalqının azad olunması üçün. Onlara çoxlu hədələr gəlir, amma bu hədələrdən qorxmayaraq öz fəaliyyətlərini davam edirlər və davam etdirəcəklər. Və mən hesab edirəm ki, tək onlara biz arxalanmamalıyıq. Yeni bloqerlər ortalığa çıxmalıdır. Azərbaycanda müxtəlif mövzular var. Yəni hər bir mövzuda siyasi və ya qeyri-siyasi xalqla ünsiyyət qurmaq lazımdır. Yəni Vaclav Havelin dediyi kimi o paralel bir reallıq, paralel bir cəmiyyət yaratmaq lazımdır. Və yavaş-yavaş biz bu paralel reallıqları yaratmaqla yenə deyirəm, Azərbaycan xalqı özünün hakimiyyətin mənbəyi olduğunu sübut edəcək. Və bunun uğrunda da bax biz hamımız gərək öz töhfəmizi verək, öz mübarizəmizi aparaq. Və yenə deyirəm, bax Orduxanın bilmirəm niyə ona qısqanclıqla yanaşırlar. Bəzi siyasətdə olan bizim dostlarımız da, tanışlarımız da yəni Orduxanın dəfələrlə deyib ki, prezidentlik ambisiyası yoxdur. O öz xalqı uğrunda, xalqının azadlığı uğrunda ölümə də gedə bilən bir şəxsdir. Çox ləyaqətli bir insandır və mən hesab edirəm ki, ümumiyyətlə bu demokratik qüvvələrin içində son vaxtlar hansısa təşəbbüslər irəli çıxır, hansısa populyar insanlar çıxır və onlara qarşı qara yaxma kampaniyası başlayır. Və bir tərəfdən onu hökumət nümayəndələri qara yaxma siyasət aparır. O biri tərəfdənsə demokratik qüvvələrin içində olan ayrı-ayrı fərdlər və ya təşkilatlar başlayırlar çox belə deyim də, xoşa gəlməz və əslində təhqir edici və yalan məlumatlar yaymaq bu insanlar haqqında. Bu məni qətiyyən narahat eləmir. Çünki mən bilirəm ki, Azərbaycan xalqının gözü tərəzidir. Xalq çox gözəl bilir ki, kim həqiqəti deyir, kim yalan deyir və mən inanıram ki, Azərbaycanda yenidirəm o 28 may gəzintisi, o yeni siyasi qrupların, fərdlərin ortalığa çıxması və Azərbaycan xalqı ilə birbaşa uğurlu kommunikasiya qurması, yəni hal-hazırda bu kommunikasiya artıq 1 milyon, 2 milyon azərbaycanlı həftəlik cəlb olunub. Bu rəqəmi biz 4-5 milyona genişləndirməliyik və demək bilirsiniz ki,
qeyri-zorakılıq hərəkatlarını mən bu barədə bir dəfə demişdim, yəni araşdırma aparılıb və diktaturalar o ölkələrdə məğlub olur ki, harda ölkənin əhalinin 3,5% aktiv olaraq proseslərə qoşulur. Yəni biz bu kommunikasiyanı heç olmasa əhalinin 4-5 milyona çatdırsaq, yəni bunun uğrunda da hamımız mübarizə aparmalıyıq, işləməliyik gecə-gündüz, onda onların içindən bir 300-500 min insan aktiv siyasi proseslərə qoşulsa, bununla da Azərbaycan azad olacaq və biz istədiyimiz ölkəni, istədiyimiz demək cəmiyyəti qura biləcəyik. Ona görə, bax, mən hamınızla xahiş edirəm ki, buna fikir verəsiniz və yenə deyirəm, kim həqiqəti deyirsə, harada hiss edirsiniz ki, həqiqət deyilir, həmişə həqiqətin yanında olun. İnsanların, siyasi qrupların yanında olmayın. Həqiqət deyən və həqiqəti yayan, Azərbaycan xalqının azadlığını istəyən və bu azadlıq yolunda da heç bir kompromisə getməyən insanları hər zaman dəstəkləyir. Bu qədər Orduxan haqqında, xaricdə yaşayan bloqerlər haqqında başqa bir məsələyə toxunmaq istəyirəm. Başqa bir mövzu, sonuncu mövzumuz. Emin Aslan və onun fikirləri. Bildiyiniz kimi, bu günlərdə xaricdən Amerikada təhsil almış çox aydın bir gənc Emin Aslan Azərbaycana qayıtdı və qayıdandan sonra 3 gündən sonra oğurlandı və hal-hazırda həbs olunub. 30 sutkalıq onu inzibati həbs cəzası veriblər və bu qədər kitab oxumuş, Azərbaycanı bu qədər sevən, bu qədər ağıllı bir insan bugün çox mənasız şəkildə həbs olunub və ondan nə istəyirlər, niyə görə onu həbs ediblər, mənə gəlir ki, bu siyasi apartheid rejimi özü də anlamır ki, niyə görə Emin Aslanı həbsdə saxlayır. Və belə deyək, bunu Emin Aslan haqqında kifayət qədər sosial şəbəkələrdə, mediada yazılar gedib, yəni bizim dostlarımız izah edib, Emin Aslan nə qədər gözəl insandır, nə qədər savadlı bir gəncdir və mən bu barədə artıq danışmaq istəmirəm. Amma mən izləyicilərimizə onu demək istəyirəm ki, Emin Aslanın çox gözəl fikirləri var. Çox geniş mütaliə etmiş bir insandır və onun hüquqşünasdır, hüquq müdafiəçisi olub, yəni bir çox təşkilatlarla onun çox yaxşı, gözəl fəaliyyəti olub, bir hüquqşünas kimi, bir savadlı bir gənc kimi. Amma onun həm də Meydan TV-də bəzi yazıları olub və mən o yazılardan birini, Nə etməli yazısını, bax burada linkini də qoymuşam, istəsəz sonra o linkə daxil olub o yazını oxuya bilərsiniz. O yazı nə haqdadır? Emin, yəni mən istəyərdim ki, Emin Aslan savadlı gənc həbs olunub, yalnız bununla sizin Emin Aslan haqqında bilikləriniz bitməsin. Həm də onun konkret fikirlərini oxuyasınız. Bir neçə yazıları var, amma bu yazısı mənim xüsusilə yəni diqqətimi cəlb etmişdi və bugün də cəlb edir. Çünki orada Emin Aslan çox vacib bir məsələni qaldırıb. Əslində, deməli, Stefan Zweig'ın Dünyanın Dünyası əsəri haqqında deməli söhbət açır Emin və izah edir ki, yahudilər, ümumiyyətlə 19-cu əsrdə, 20-ci əsrdə necə varlı yahudilər incəsənət, mədəniyyət xadimlərinə, yazıçılara, ümumiyyətlə söz adamlarına necə dəstək olurlar və niyə görə dəstək olurlar? Çünki onlar yahudilər Avropada tacirlər kimi tanınırdı, onların pulları var idi, amma ki mədəniyyətdə və incəsənətdə söz belə deyim sahibləri arasında onlar çox az idilər və ona görə varlı yahudiləri belə bir kompleksi vardı. Onlar istəyirdilər ki, onları həm də mədəniyyətlərinə görə incəsənətə, ədəbiyyata deməli verdiyi töhfələrə görə tanısınlar. Ona görə bax bu demək 19-cu 20-ci əsrdə çoxlu yatırımlar elədi. Yəni, yahudilər başladılar öz maddi kapitalını mənəvi kapitala çevirməyə. Emin Aslan burada
məsələ qaldırır ki, niyə bir çox demək, müsəlman ölkələrində, o cümlədən Azərbaycanda, yəni bu qədər pul var, amma bizim, məsəl üçün, dünya ədəbiyyatında, dünya kinematografında, yəni bizim tövbəmiz çox azdır. Söhbət tək Azərbaycandan getmir, başqa müsəlman ölkələrdən də gedir. Və burada səbəblərdən birini də ona gətirir ki, yəni bizim ölkələrin varlı insanları, imkanlı şəxsləri çox təəssüf ki, hansısa incəsənətə, mədəniyyətə, ədəbiyyata, nə media, yəni bu deməli yardım etmirlər öz imkanlarından istifadə edərək xalqın mədəni kapitalının, intellektual kapitalının artırılması üçün heç nə eləmirlər. Mən hətta başqa bir məsələyə toxunul, Emin Aslan, bax bu nə etməli yazısında, o Rustonu da misal çəkir. Azərbaycanlılar çox sevirlər ki, xaricdə gedib hansısa uğur qazanmış bir şəxs haqqında fəxrlə desinlər ki, bəli, bax, flankəs də Azərbaycanlıdır, alimdir, nə bilim, yazıçıdır, dramaturqdur, bütün dünyaya tanınır, biz onunla fəxr edirik. Amma fikir verin ki, məsəl üçün, bugün əslində biz görsək ki, Azərbaycan cəmiyyəti, xalqı, ayrı-ayrı imkanlı şəxslər, yaxud sadə Azərbaycanlılar, kiminsə xaricdə və dünyada, ya Azərbaycanın daxilində uğur qazanması üçün nələr edirlər, nə qədər maliyyə yatırırlar, istəyir kiçik 10 dollarlıq, 10 manatlıq, 5 manatlıq, 100 manatlıq iyanələr olsun, istəyir də böyük hansısa varlı insanların hansısa belə deyim, fəaliyyətlərə dəstəkləri, yəni çox azdır. Emin Aslan, bax, bu nə etməli yazısında bunu tənqid edir və Rusonu misal gətirir. Rusu bilirsiniz ki, İsveçrəli idi. İsveçrədə demək, doğulmuşdu və İsveçrədə doğulandan sonra o, demək, orada ona çox böyük nifrət vardı. O məcbur oldu Fransa qaçdı və Fransa ona qucaq açdı. Fransada o yetişdi və bir çox insan ona kömək elədi və o sonradan İsveçrə vətəndaşlığından da imtina elədi. İsveçrə vətəndaşlığından imtina elədi və İsveçrəlilər bugün onu İsveçrəli kimi təqdim edə bilmirlər. Yəni, hamı bütün dünya onu elə bir fransız kimi tanıyır və Emin, bax, bu deməli misalı da gətirir və Azərbaycan xalqına, imkanlı Azərbaycanlılara demək söz deyir və deyir ki, yəni, gəlin bu tarixi səhvlərdən və yaxud tarixi hekayələrdən bir nəticə çıxardaq. Və mən hesab edirəm ki, Eminin dediyi çox dəyərlidir, çox vacibdir. Emin bu məqalədə daha çox varlı, imkanlı insanlardan danışır. Mən bununla tam razıyam. Yəni, bugün milyonlarla pulu olan və yaxud hətta yüz minlərlə pulu olan azərbaycanlılar fikirləşməlidirlər ki, onlar Azərbaycanın mədəni demək, intibahında necə iştirak edirlər, Azərbaycan yazıçılarını, Azərbaycan jurnalistlərini necə dəstəkləyirlər ya dəstəkləmirlər və öz, belə deyim də, tarixdə rollarını anlamalıdırlar. Əgər onlar Azərbaycan tarixinin bir hissəsi, bir parçası olmaq istəyirlərsə, onda sözsüz ki, onlar bax bu Eminin fikirləri ilə tanış olmalılar və bu haqqı düşünməlidirlər ki, onlar hətta nəyi düz eləyirlər, nəyisə düz eləmirlər və heç vaxt düzəlmək və hansısa hərəkətlər etmək heç vaxt gec deyil. Azərbaycanda kifayət qədər yazıçılar var, jurnalistlər var, Azərbaycanın daxilində və xaricində siz bu insanlarla ünsiyyətə girib istədiyiniz insanlara öz yardımlarınızı, dəstəyinizi göstərə bilərsiniz. Bundan əlavə mən sadəcə Eminin bu fikirlərini bir əlavə eləmək istəyirəm. Biz işimizi kommunikasiyanla yalnız varlı, imkanlı insanlarla qurmamalıyıq. Mən hesab edirəm ki, hər bir Azərbaycanlı, hətta çox kiçik, hətta tələbə belə, hətta çox az maaş, pul alan insan belə bugün Azərbaycanda istəyir hansısa yazıçıya, istəyir hansısa deməli mədəniyyət xadiminə, gənc bizim aktyorlarımız var, vətəndaş mövqeyi ilə tanınmış bizim, məsəl üçün, aktyorlarımız var, mədəniyyət işçilərimiz var, hansılar ki, sınmayıblar, hansılar ki, öz sözünü deyirlər.
Tapın onları, onların yanında olun, onlara yardım edin. Söhbət yalnız maddi yardımdan getmir. Mənəvi dəstək olun, məktublar yazın, öz təşəkkürünüzü bildirin. Bu həmrəlik prosesini, yenə deyirəm, hansısa böyük yalnız maliyyə bağlamaq lazım deyil. Bunu hər Azərbaycanlı edə bilər, hər öz səviyyəsində, öz imkanı daxilində bu proseslərə demək öz töhfəsini verə bilər və mən yenə də onu vurğulamaq istəyirəm ki, yalnız imkanlı insanlar yox, həm də hər bir Azərbaycanlı xaricin içində, xaricdə və yaxud Azərbaycan içində yaşayan hər bir Azərbaycanlı bu prosesə öz töhfəsini verə bilər. Yəni çox kiçik ianələrlə, çox kiçik mənəvi dəstəklə və bu ideyaları da yaymaq, yəni başqalarına yaymaq, qohumlarınıza, dostlarınıza ki, onları düşündürmək, məsələn, Aslanın yazısının linkini onlara atmaq ki, oxuyun. Bax, bu gənci həbs ediblər, amma bunun fikirlərinə baxın. Görün, nə gözəl fikirləri var. Və bu fikirləri yalnız oxumaqla da dayanmayın. Yəni, o fikirlərin yayılması və o fikirlərin həyata keçirilməsi uğrunda da bir fəaliyyətə keçin. Bax, mənim bu gün demək istədiklərim bu idi. Hamınıza bir daha təşəkkür edirəm. Hansısa mövzular barəsində istəyirsiniz ki, biz danışaq, mən danışım, biz gələcəkdə müzakirələr eləyək mənim kanalımda. Xahiş edirəm, kommentlərdə bunu yazın. Hamınıza təşəkkür edirəm. Çox sağ olun. Növbəti görüşlərə qədər. Sağ olun.